Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Военно-информационный канал ДАДО-79 представляет. Son illər silahlı qüvvələrə göstərilən diqqət və qayğının və aparılan düzgün islahatların nəticəsində ordumuz döyüş qabiliyyətini artıraraq regionda nəzərə çarpacaq qədər üstünlük əldə edib. Orduda şəxsi heyətin qidalanmasına isə xüsusi diqqət göstərilir. Bu sahədə artıq əsaslı dönüş yaranıb. Xidmət edən hər bir əsgər keyfiyyətli və müxtəlif çeşidli qidalarla təmin olunur. Süfrəyə gələn bu dadlı təamlar ilk öncə xüsusi nəzarət yoxlamasından keçir. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin qida təhlükəsizliyi ilə əlaqədar ölkəmizdə həyata keçirdiyi tədbirlər və bu istiqamətdə normativ hüquqi aktların tələblərinə uyğun olaraq şəxsi heyətin qida təhlükəsizliyini təmin etmək və daha da yaxşılaşdırmaq məqsədi ilə Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun göstərişi ilə hələ 1994-cü ildən fəaliyyət göstərən Mərkəzi Hərbi Baytarlıq Laboratoriyası yenidən qurularaq ən müasir avadanlıqlarla təchiz olunub. Şəxsi heyətin qidalanması üçün qəbul olan ərzaqların keyfiyyətinə nəzarət edən Baytarlıq Laboratoriyasının iş fəaliyyəti ilə yaxından tanış olaq. Yeni təchiz olunmuş laboratoriyada 3 bölmə, şəxsi heyətin qidalanması üçün nəzərdə tutulan bütün ərzaq məhsullarını dövlət standartlarının normativ texniki və digər rəhbər edici sənədlərin tələblərinə uyğunluğunu yoxlayır. Ərzaq ekspertiza bölməsində ərzaq məhsullarının fiziki-kimyəvi müayinəsi aparılır və ərzaqların fiziki-kimyəvi tərkibi yoxlanılır. Mərkəzi ərzaq anbarından və hərbi hissələrdən daxil olmuş tərəvəz məhsullarının nitratlarının yoxlanması, konservləşdirilmiş ərzaqların isə tərkibində xörək duzunun miqdarının normaya uyğunluğu, laborator yoxlanılması düzgün və dəqiqliklə aparılır. Digər bölmə bakteriologiya bölməsidir ki, bu bölmədə ərzaqların bakterioloji müayinəsi aparılır, yaxmalar hazırlanır, əkmələr hazırlanır, ərzaq məhsullarının bütün tərkibində olan bakterioloji fon yoxlanılır. Radiologiya və toksikologiya bölməsi ərzaq məhsullarında radiasiyanın, nitratların, pestidlərin və ağır metalların donun müayinəsi aparılır. Ərzaqlar tam müayinə olunduqdan sonra şəxsi heyətin qidalanmasına verilir. Digər bölmələrdə müalicə profilaktika, Müdafiə Nazirinin hərbi kənd təsərrüfatı müəssisələrində və o cümlədən yardımcı təsərrüfatlarda olan kənd təsərrüfatı heyvanlarının və kinologiya mərkəzində olan təlim itlərinin müalicə və müayinəsi ilə, peyvəndlənməsi ilə məşğul olur. Serologiya bölməsində kənd təsərrüfatı heyvanlardan alınan qan və kal nümunələri, parazitləri və antrazonoz xəstəliklərə görə yoxlanılır. Xüsusi təmizləmə bölməsi fəaliyyətini silahlı qüvvələrin tərkibində olan yardımçı və hərbi kənd təsərrüfatı müəssisələrində aparır. Dizinfeksiya, profilaktiki və məcburi qaydada həyata keçirilir. Laboratoriyanın fəaliyyəti ilə daha yaxından tanış olduqdan sonra əminliklə söyləyə bilərik ki, silahlı qüvvələrin şəxsi heyətinin qidalanması üçün istifadə olunan ərzaqların keyfiyyətinə nəzarət güvənli əllərdədir. Onlara bu məsuliyyətdə işdə uğurlar və yeni-yeni nailiyyətlər arzulayırıq.